İstəyirəm sizə gözdən kənarda qalmış, diqqətdən kənarda qalmış ətirlər haqqında danışın. Bu ətirlər hətta bəziləri məşhur markaların ətirləridir. Amma ilk danışacağım ətir isə ümumiyyətlə bizdə tanınan marka deyil. Hətta mən kiməsə bu ətiri təqdim edəndə deyirəm ki, bu Nikolaydan qalmadı. Bəli, markanın adı Nikolaydır. Baxmayaraq ki, markanın təsisçisi Gerlen ailəsinin üzvüdür. Və ətir kifayət qədər dünyada populyar markadır. Tipik fransız sayağı ətirləri təqdimatında pek də əvəz olunmazdır. Təbii ki, bir çox belə markalar var. Hansı ki, onlar fransız sayağıdır, italyan sayağıdır. Amma bu Nikolay mənim fikrimcə bəzən baxsan ki, adları çox iddialıdır. Məsəl üçün, Patchouli olsun, Oud olsun. Amma yenə də qoxunun formatı, qoxunun strukturu nəticədə çox fransız sayağıdır. Birinci danışmaq istədim ətir Nikolaydan Riviera Verbena ətiridir. Riviera Verbena ətrini nəyin görə sevirəm? Çünki mən ümumiyyətlə açıq ətirləri sevirəm, sitrus ətirləri sevirəm. Amma təbii ki, çox istəyərəm ki, orada çox da kolon, çox da adi kolon. Kolon dedim, sonra fikrimi dəyişdim. Çünki ətrin tərkibində kolon var. Kolon ümumiyyətlə nədir, onu da qeyd edəcəm sizin üçün. Adikalon tipli sərin ətirlərdir. Riviera Verbena ətri imkanı bir qohum düşünün, xaricdən gəlib, yaxşı imkanı var, amma qətiyyən ətirlərin həşir-nəşir olmaq istəmir. Qətiyyən o çox ətir vuran adam deyil. Amma eyni zamanda Shipper və yaxud da ki Traian Adikalon tipli şeylər də istəmir. İstəyir ki, yəni məsələn, belə zəngin bir qoxu olsun. Eyni zamanda sadə olsun. Bu, həmin zövqdə adamlar üçün Riviera Verbena-nı təklif etmək olar. Arist. Çıq, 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 çıq. Danışdıq aksiyonu sakin oturacaqsan. Mən Riviera Verbena-nı çox sevdim. Həqiqətən bu mənim üçün yeni verir. Patchouli-ni baxmışdım. Patchouli mənim üçün daha maraqlı gəlmişdi Patchouli. İndi desəm, Riviera Verbena-nı baxandan sonra görünür. Sonra son günlər bu ətri istifadə edirəm. Son günlər deyəndə oktyabr ayının ortalarıdır. Və bu günlərdə Azərbaycan Estoniya futbolda Estoniya üzərində qələbə qazandı. Pozitiv əhval-ruhiyyədir. Bu ətri çox sevə-sevə istifadə edirəm. Çünki ümumiyyətlə sərin havaları xoşlayıram, qotik havanı xoşlayıram. Baxmayaraq ki, bugün günəşlidir, tutqun havaları çox sevirəm və belə havalarda çox həvəsli oluram hansı ətirləri saxlamışam siz istifadə edin üçün ətirləri yenidən həyata qaytarmaq. Mənim qoxu dünyamda belə deyək. Riviera Verbena-nın tərkibində limon qoxusu hiss edəcəyiz, amma bu limon, dedim ki, bildiyimiz tipik limon deyil, biraz karamelizə olunmuş və yaxud da ki, xəfif şirinli qoxusu olan limonu düşünün, sanki limonlu piroq kimi. Və orada aromatik, herbal qoxular var və kolon haqqında sizə söz vermişdim. Əvvəldə kolon orada istifadə olunub. Kolon mən ətirlərdə istifadə edərkən onu qarpız teması üçün istifadə edirəm. Yəni bir yəni bu akordu tamamlamaq üçün bəzən isə sadəcə olaraq notunu özünü kolon istifadə edirəm. Nəyə görə? Çünki kolon məndə ləpə döyəndə burada sadə qəsəsin ləpə döyəndə bizim uşaq vaxtımızda qarpızı bastırırlar. Bəlkə indi də eləyirlər onu. Qarpızı bastırırlar ləpə döyəndə qonun üstünə və qarpız sərinliyidir. Tamamilə başqa bir. Bax, tamamilə başqa bir aromat alınır burada. Mənim üçün kolon budur. Burada isə Nikolayda isə kolonu istifadə edə bilər sanki daha belə sərin, xəfif dəniz qoxusu, amma kiçik bir də şey tonları var. Orada çiçəksi tonlar var. Yəni belə yabanı çiçəklər düşünür. O inci çiçəyi falan olmalıdır orada. İndi baxmamı yəqin ki görürüz bəlkə də saatda. Riviera Verbena haqqında bu qədər bilmirəm. Çox oldu, az oldu. Ümumiyyətlə bu gün düşünürəm ki qısa danışmayım ətirlər haqqında. Çünki həm TikTok bağlıdır, həm YouTube-da çoxlandır video çəkmirəm. Ona görə ürəyim doludur. Keçirik növbəti ikinci ətir qeyd etməzdən əvvəl, bunu əvvəldə qeyd etməliydim. Mütləq dostlar, videonu bəyənin, mütləq like edin, kanala abunə olun. Başqa bilmirəm, necə dəstək ola bilərsiniz? Təbii ki, ətirləri alırsınız məndən, bu danışdığım ətirlərin həm də məndə satışı mövcuddur. Bu formada zətən dəstək olursunuz, təşəkkür edin hər birinizə. Amma kanalın inkişafı üçün də lazımdır, çünki Azərbaycanda YouTube platformasında bu mövzuda ümumiyyətlə nəsə, hansısa informativ
videolar, informativ kanallar daha çox diqqətə layiq olmalıdır düşünürəm və daha çox inkişaf etdirilməlidir. Şükür Allah ki, kifayət qədər artıq Azərbaycan YouTube-unda podcastlar var, kifayət qədər maraqlı videolar var. Mən şəxsən izləyirəm və baxıram ki, baxış sayıları da normaldır. Mənim videolarımda o sıraya qoya bilərik, o sıraya qaldıra bilərik. Başa düşürəm, anlayıram, bəzən uzun danışıram, bəzən ətir haqqında qəliz danışıram, bəzən insanlar sadəcə olaraq konkret məlumat almaq istəyir, bu ətir yaxşıdırmı, pisdir, bu ətir qalıcıdırmı, deyil, bu ətir bahadırmı, ucuzdurmu. Amma bu da lazımdır. O digər formatda zaten TikTok'da məlumat verdim, qısa, konkret. Amma bilirəm, bunun da xüsusi həvəskarlar var, bunu da izləyənlər var. Bilmirəm, pozitiv danışım, negativ danışım. Bütün dünyada ətir şərhləri YouTube'da çox populyardır, çox populyarlıq kazanır, çox izlənir. Hətta Rusiyada, hətta Ukraynada, Belarusiyada, yəni zaten Avropanı, Amerikanı qoyuram kənara. Amma nədənsə Azərbaycanda ətir şərhləri videoları daha az baxışılır, konkret izləyicilər var, onlardan kənara çıxmır. Onun üçün sizin dəstəyiniz mütləq lazımdır. İkinci ətirimiz, qoy olsun... Kilyandan Forbidden Games. Bu ətri baxmayaq ki, çoxdan var bu ətir. Rəflərdə çoxdan var və mən özüm də kifayət qədər bu ətirdən satmışam yağ versiya olaraq. Amma özüm üçün yenidən kəşf etdim bu ətri. Çox xoşuma gəldi. Forbidden Games bir çoxuna Jadoru xatırlada bilər. Ki, zaten Forbidden Games'in parfümeri, eyni zamanda həm də Jadorun parfümeri. Ümumiyyətlə, bu xanım, gördüyünüz və bilməm, əvəz olsa şəklini yerləşdirəcəm ona bu xanım. Həm də Jadorun və ümumiyyətlə Kilyan bir çox ətirlərinin. Parfümeri, Forbidden Games. Forbidden Games ilk istifadədə sizə şaftalı qoxusu təsiratı yaradır. Təbii ki, orada şaftalı var. Amma qorxmayın, qətiyyən bu kirke deyil, qətiyyən erbapur deyil və yaxud da ki, qayal almaz deyil. Buradakı şaftalı çox incədir, çox zərkdir. Zaten ətir açıldıqdan sonra, çox qısa müddətdə açılar. Açıldıqdan sonra orada gözəl bir şampan qoxusu gəlir. Şampanın qoxusunu da individual ətirlərdə istifadə etmişəm deyə şampanın qoxusu mənə çox doğmadı, çox xoşum gəlir. Baxmayaq ki, hal-hazırda spirtli içkilər qəbul etmə, amma kim ki, şampanın qoxusu ilə dadı ilə tanışdır, amma şampanın yanında bir də meyvələr, şirin meyvələr düşünün. Yenə bu şirinliyi, qətiyyən, intensiv şirinlik olaraq qurma, oriental ətirlərdəki kimi şirinlik olaraq təsəvvür etməyin. Ətir açılır, açıldıqca incəlir, çox xəfif bir qoxu yaranır orada. Kim ki, Jador sevir, amma Jadoru artıq xanımlardan gedir söhbət. Üzü mən ətirlərdə cins ayrımcılığı etmirəm, amma bəzən yəni algılar və bəzən bizim ətirlər haqqında, ümumiyyətlə, hansısa bir nəsələr haqqında bizim təsəvvürlərimizi bu dəyişmək mümkün deyil, ona görə çox belə özündən oqqa çıxarmayacaq. Forbidden Games daha çox xanımlara tövsiyə edirəm və ətir açıldıqca daha incə, daha xəfif, amma azmaz şirinlisi olan bir ətiri xatırlayacaq. Kim ki, Jadoru istifadə edib, Jadorun qoxusunu deyir, Jadoru sevir, amma Jadoru artıq klasik və hətta vintage sayanlar var, artıq Jadoru ki, baxmayaraq ki, mən buna razı deyiləm. Yeniləmək istəyir bu qoxumu, o zaman Kilyana Forbidden Games mütləq hissətdir. Ki, verirsə, ətirlər tamamilə bir-birindən uzaq ətirlərdir. Nə qoxu olaraq, nə də marka olaraq onları mən bir-birinə uyğunlaşdırmamışam. Ona görə də rahatlıqla danışa bilirəm. Üçüncü ətirimiz Louis Vuitton-dan Apogee olacaq. Apogee Louis Vuitton-un uzun müddət fasilə verib sonradan gündəmə gəldiyi ətirlərinə arasılan biri idi, Contramoi idi, səhvələrimizə orada bir də Apogee idi. Sonradan artıq Limonside, Afternoon Swim və digərləri artıq günümüzdə trend olan ətirlər. Ərsə gəldi Apogee, Louis Vuitton'un ilk demək olar, yəni bir neçə il bundan əvvəl çıxan seriyasından bir ətirdir. Apogee nə görə mənim xoşuma gəlir, həm də düşünürəm ki, bu diqqətən kənarda qalmamalıdır. Bunu da xanımlara tövsiyə edirəm, amma yenə də bəylər də rahatlıqla istifadə edə bilər. Bircə dənə 15 dəqiqə. 5 dəqiqəli o keçid mərhələsini 5 dəqiqəli keçidini səbr eləsəz ki, orada biraz qızıl gül qoxusu var, sonradan tam açılır və maraqlı bir orba sitrus, yenə mənim sevdiyim tipdə sitrus qoxusu ərsə gəlir, tangerin və pedigrin qoxusu gəlir, tangerin və pedigrin hər ikisini siz acı sitrus qoxusu kimi təsəvvür edə bilərsiniz. Tangerin zaten özü-özündə ayrı bir hekayədə, özü-özündə ayrı bir qoxudur. Pedigrin isə mənim çox hörmət etdiyim, çox saygı duyduğum və çox ətirlərdə çox sevdiyim bir notdur. Nəyə görə? Çünki pedigrin acı portağal çiçəyi deyirəm. Yəni, acı portağalın yarpaqlarının qoxusudur. Bilirsiniz ki, portağal çiçəyinin hər bir şeyindən parfümeriyada istifadə olunur. İstər çiçəyindən, istər meyvəsindən, istər sərinə bilim.
oduncağından, zoğundan və yarpaqlarından. Pedigrin onun yarpaqlarının qoxusudur. Acı, portağal və tancanın qoxusu təsəvvür edin. 5 dəqiqə səbr etsəz, apoji artıq sizin, yəni bəyəfəndilərdə istifadə edə biləcək bir qoxu olacaq. Nə görə bu ətirləri tövsiyə edirəm? Bilmirəm, bu fikri dedimsə, bu ətirlər diqqətdən kənarda qalan, aman çox uğurlu olan ətirlərdir. Siz fərqli ətirlər istəyirsə, gündəmdə olmayan ətirlər istifadə etmək istəyirsə, təkrar istəmirsə, hər kəsdə olan qoxan da sizə gəlsin. O zaman bundan əvvəlki və hal-hazırda haqqında danışdığım apoji ətirində rahatlıqla istifadə edə bilərsiniz. Keçək digər ətrimiz, apoji haqqında bu qədər. Növbəti ətrimiz, növbəti ətrimiz Bayredo'dan 1996 ətridir. Bu ətir haqqında çox maraqlı, bu ətir ümumiyyətlə çox maraqlı hekayəsi var, ümumiyyətlə Bayredo'nun. Çox, yəni onlar bir çox ətirləri storytelling üzərindən satdılar, əlcədə 1996. 1996 ətrini Ben Graham adını düzmü dedim. Adını yazacağım burada. Ben Graham hazırlamışdı öz dostları üçün, onlara hədiyə eləmişdi. Ines və Winol adlarını doğru tələffüz edə bilmərəm. Yenə də, çünki çətin adlardır. Onlar üçün, bu adamlar fotoqrafdır, məşhur fotoqraflardır. Bir çox məşhurlar və yaxud da ki, bir çox məşhur markaların çəkilişlərini bu fotoqraflar ərsəyə gətiriblər. Onlar üçün hədiyə hazırlamışdı, yeni il hədiyəsi. Belə gedir press release-də və sordum, baxıb ki, Brad, normal də ətirdir, niyə biz bunu hər kəs üçün satışa çıxarmayaq? Ətrin adı, qısa olaraq siz 1996 da görə bilərsiniz. Görə bilərlər, icazə verirsə. 1996 olaraq da görə bilərsiniz və yaxud da ki, tam adı belə gedir, 1996 Ines Anvinud. Yəni, siz hər formada bu adı rast gələ bilərsiniz, həm elə, həm belə. 1996 zətən onların fotosunun adıydı, o fotonu da yerləşdirəcəm burada. 1996 Kristin belə olmalıdır, orada bir şəkil var. Yəqin ki, uşağın şəkildir o. Mən uşağa bənzədirəm onu. Ətrin ümumi qoxusunun nə fotoqrafiyaya, yəni orada nəsə qlyanslı bir qoxu yoxdur, orada vinil qoxusu yoxdur, orada hansı bir fotonun özünü fotodan bilmirəm nə qədər ilhamlanıblar, amma ümumiyyəni, yəni, bu sadəcə olaraq storytellingdir, ətrin qoxusu tamamilə əmbər qoxusudur, paçuli qoxusudur və mojovenik ardıc ağacının gilə meyvəsinin qoxusudur, canlı verirsə deyə bilərsin. Mən əmbər qoxusunu çox sevdiyim üçün bu ətri bir zamana, hansı ki hal-hazırda məşhur markadır Azərbaycanda və onların mağazalar şəbəkəsi var. O vaxtı bu ətri mən satırdım, çox sevirdim və satıcılara da təlimlər vaxtı bu ətrin daha yaxşı sata bilmələri üçün bəzi istiqamətləri verirdim və yaddan çıxmışdı. Mənim özüm də diqqətimdən kənarda qalmışdır. Bu yaxınlarda bu ətri kəşf elədim. Yəqin bir neçə əmbər ətrini qoxladıqdan sonra bilmirəm, necə olsa, yəni çox spontan. Onları bu ətri tapdım, qoxladım və hətta nümunə olaraq özüm üçün götürdüm, istifadə elədim. Ətir tamamilə əmbər qoxusudur, paçuli qoxusudur və həmin ardıc ağacının gilə meyvəsinin qoxusudur. Artıq siz təsəvvür edədiniz, bu ətir biraz daha intensiv, daha tündür, yenə də qətiyyən şərq sayağı deyil. Ətirdə yağlılıq yoxdur, yəni ətrin qoxusunda belə jırnis yoxdur, belə qalın, sloh yoxdur orada, bunu ifadə edim Azərbaycan dilində. Əmbər olsa da, paçuli olsa da, bu quru paçuli və quru əmbər qoxusudur. Kim ki tünd ətir xoş deyir, kim ki klasik ətirləri xoş deyirdi, kim ki bu formada bayaq. Məsəl üçün, Nikolay ətrindən tamamilə əks qütbdə olan bir ətirdir. Kim Nikolay sevməzsə, daha haqqında danışdım. Yəni, artıq səbir təsəvvür yandı. Kim o formada ətri sevməzsə, 1996-nı şiddətdən tövsiyə edirəm. Başqa ətir var əslində, Montaldan bir ətir var idi, amma haqda danışmayacağım, çünki o da sitrusdur, sitrus haqqında artıq danışdım. Halbuki qeyd eləmişdim özüm üçün onun haqqında danışmaq, amma bu ətirlər kifayət edir ki, sizə hər kəsdən fərqlənəsiniz və hazır ki, mövsümdə, hazır ki, havalarda uğurlu seçim olar sizin üçün. Bu qədər, növbəti videolarda görüşənə dəyək.